Herkese salam, kanalımıza ve yeni bir videomuza hoş geldiniz her biriniz. İnşallah ki bu videomu da severek, beğenerek izleyersiniz. Biraz gazın üzerine su koymuştum. Su yaxşı kaynadı. Kaynadıqdan sonra içerisine makaron əlavə etmişim. Çünkü makaron salata hazırlayacağım. Makaron orada kaynayıp pişincə, mən də salatın içerisine neler gedir onları hazırlayıram. Bir adet kök götürmüşüm. Kökü xırda-xırda doğrayıp pişireceğim. İstesez pişirip sonra da doğrayabilirsiniz. Ama ki, mən doğrayıp sonra pişiririm. Onda qeşeng görünür. Çünkü pişmiş kökü doğrayanda əzilir, yaxşı alınmır. Ama bu cür doğrayıp pişirəndə yaxşı alınır. Bir adet köktü. Bunu doğruyuram ki, kaynadam. Makaron da pişdi, kök də pişdi. Biraz da gözlədim ki, tam soysun. Çünki isti-isti mayonez əlavə etmək olmaz buna. Həm soydu, həm də tam da suyu çəkilməlidir. Suyu da təmiz çəkildi. İndi isə keçirəm salatımı hazırlamağa. Bir ədəd xiyar doğramışam, balaca-balaca. Bir dəstə şüyüddü. Qarıq götürmüşəm. Biraz mayonez, bir də simitan. İstəsəz toyuğun sinətindən də əlavə edə bilərsiniz bu salatın içərisinə. Qarğıdalı da əlavə edə bilərsiniz. Pomidor xiyar da doğrayanlar var. Yəni zövqə görədir. Nə istəsəz hazırlaya bilərsiniz. Həmişə hazırlayanda biraz fərqli-fərqli hazırlayıram. Bu dəfə hazırlayanda həm pomidor əlavə etmədim, həm toyuğun sinətini əlavə etmədim. Dedim bu dəfə də belə fərqli olsun. Çünki bu da yaxşıdır. Hələ bunun içərisinə turp doğrayanlar da var. Bilmirəm onun dadı necə olur, heç onu hazırlamamışam. Amma ki pomidorla hazırlayanda da qəşəng olur. Bu dəfə əlavə etdim. Hər bir şeyi əlavə etdikdən sonra yenə yaxşı-yaxşı qarışdırıram ki, bütün ərzaqlar bir-birinə yaxşı qarışsın. Biraz mayonez əlavə edirəm. Biraz da simitan əlavə edirəm. Biraz da qatıq əlavə edəcəm. Qatıqdakı çalışın ki, qatıq sulu olmasın. Çünki sulu olanda qatıq salat yaxşı alınmır. Çünki suyunu bırakır, makaronlar belə yaxşı alınmır da. Ona görə biraz qatığın bərk yerindən hardasa bir 4-5 xörək qaşığı da qatıq əlavə edib, yaxşı-yaxşı duzunu, istiotunu vurub qarışdırıram. Salatım tam hazırdır, hazırladım. Bircə sarımsağını əlavə etməmişəm. Çünki evdə sarımsaq xoşlamayanlar var. Bu cür hazırladım. Hazırladıqdan sonra biraz götürdüm. Belə deyim də, iki hissəyə bölüb, yarısını götürdüm, yarısını da sarımsaq əlavə etdim. Çünki yarı evdəkilərin yarısı sarımsaqlı xoşlayır, yarısı da sarımsaqlı xoşlamır. Sarımsağı xırda-xırda doğrayıb, sarımsaq əlavə etdim. Bu da artıq mənim salatım hazırdır. Daha sonra burada bir dəstə ispanaqdır, bir dəstə kişniş, bir dəstə şüyüd, bir dəstə də göy soğandır.
Göygərtini əvvəlcədən yaxşıca təmizləmişəm, yumuşam, suyu təmiz çəkilibdir, indi də doğruyuram. İspanaqlı börək hazırlayacağım. Düzdür, ispanaqlı börəkdə hər fərqli-fərqli hazırlayanlar var. Çox hazırlayanlar görmüşəm ki, göygərtini biraz isti suda pörtlədib, sonra hazırlayırlar. Amma mən o cür etmirəm. İlə doğruyuram, sonra hazırlayıram. Hazır lavaşdan hazırlamışam mən həmişə. Heç vaxt börek xəmiri hazırlamamışam. Hazır lavaşdan mən çox xoşlayıram. Qəşəng alınır. Ona görə də heç vaxt xəmir hazırlamamışam, börek xəmiri. İndi göygöğətini əvvəlcədən doğrayıb hazırlayıb, sonra keçib böreklərimi hazırlayacağım. Bir qabın içərisinə də 2 ədəd yumurtanı sındırıb, üzərinə 6-7 xörək qaşığı qatıq əlavə edib, 4 xörək qaşığı duru yağ əlavə edib, biraz da duz əlavə edib, yaxşı qarışdıracağım. Qarışımım da artıq hazırdır. Hazırladım. Daha sonra keçirəm böreklərimi hazırlamağa. Mən 4 ədəd lavaşdan istifadə etdim. Lavaşı bu cür bu qaydada sərib, üzərinə hazırladığım qarışımdan əlavə edirəm. Şotka ilə hər bir tərəfinə çəkirəm. Çəkdikdən sonra doğradığım göy-göyərtədən əlavə edib, üzərinə də biraz duz səpirəm. Çünki mən göy-göyərtəyə əvvəlcədən duz səpib hazırlamıram. Onda suyunu buraxır deyə yaxşı alınmır. Elə lavaşın üzərində də biraz duzunu səpirəm. Duzunu da səpdikdən sonra bu qaydada bükürəm. İstədiyiniz formada, istərsiniz lavaşı iki hissəyə də bölüb bükə bilərsiniz, ayrı-ayrı bişirə bilərsiniz. İstər bütöv bir yerdə də bişirə bilərsiniz. Mən bir yerdə bişirirəm, yəni lavaşı heç vaxt ayrı-ayrı hissələrə bölmürəm, bir bişirirəm. Bu qaydada hər bir şeyi hazırladıqdan sonra bükürəm. Büküb bir tavanın içərisinə yığıram. Bu qaydada hamısını eyni qaydayla hazırlayıb tavaya yığacağım.
Hər birini hazırlayıb tavaya yığdıqdan sonra qalan qarışımı da üzərinə töküb şotka ilə hər bir tərəfinə çəkirəm. Çəkdikdən sonra üzərinə də biraz çörək otu əlavə edib 180 dərəcədə bişməyə göndərirəm. Onu da qeyd edim ki, əgər çörək otu yoxdursa, küncüt də əlavə etmək olar. 180 dərəcədə alt üst rejimdə əvvəlcədən isidilmiş sobada göndərirəm bişməyə. Börek pişdi, artık hazırdı. Mən 180 dərəcədə pişirdim. Hardasa yarım saatdə falan pişdi. Çox gözəl, dadlı, ləzzətli börek alındı. Sizlər də hazırlayın. Göz haqqınızı da halal edin. Bugünlük de məndən bu qədər olsun. Sağ olun. Allah'a emanet olun. İnşallah gələn bir videolarda görüşmək ümidi.